Azərbaycan Televiziyasının yeni layihəsi. Nə gözəl ki, biz də Şuşa ili ilə bağlı yola düşürük. Azərbaycan Televiziyası Şuşa ili ilə bağlı mədəniyyət paytaxtı haqqında silsilə verilişlər təqdim etməyə hazırlaşır. Şuşa mənim layihəsi də onlardan biridir. Şuşanın tarixi, mədəniyyəti, memarlığı ilə bağlı maraqlı faktların təqdim ediləcəyi verilişin həftədə bir dəfə yayımlanacağı planlaşdırılır. Layihənin rəhbəri və aparıcısı əməkdar mədəniyyət xadimi İlham Rəhimlini bu işə başlamağa sövq edən Şuşa mədəniyyətinin zənginliyi olub. O düşünür ki, mədəniyyət paytaxtında insanların marağına səbəb ola biləcək o qədər zəngin tarixi faktlar gizlənir ki, onları xalqa təqdim etməyin əsl zamanıdır. Şuşada neçə məhəllə var? Bu məhəllələrin mahiyyəti nədir? Şuşada neçə bulaq var? Bu bulaqların kim tərəfindən çəkilib? Niyə adı belə qoyulub? Şuşada çoxlu məscidlər var. Hər məhəllənin öz məscidi var. Bu məscidlər nə vaxt tikilib? Şuşa qalası nə vaxt tikilib? İlkin qala, məsələ, qaya başı deyirlər, orada tikilib. Niyə orada tikilib? İbrahim xan qalanı niyə genişləndirib? Və s. bu cür məsələlərə toxunacaq. Bir də Şuşanın görkəmli şəxsiyyətlərinin yaşadıqları evlərin qalıqları ilə bəziləri salamat qalıb, onunla da tamaşaçılarımızı tanış eləyəcəyik. Verilişin hazırlanmasında böyük işçi qrupu gərgin əməklə çalışır. Virtual olaraq Şuşaya səyahət aparan proqramda tamaşaçılara əməkdar incəsənət xadimi İlham Rəhimli ilə yanaşı əslən Şuşalı, bu tarixi şəhərin hər qarışına bələd olan Profesor Elçin Əhmədov və Şuşa qəzetinin redaktoru Vasif Quliyev bələdçilik edəcək. Bu layihənin həyata keçirilməsində ən çox sevinənlərdən biri də elə Vasif Quliyevdir. Çünki Şuşa elə bir yerdir, tarixi yerdir ki, mən açığı deyim də bəzən görürsünüz ki, naşı adamlar oran tanınan adamlar müsahibə verir, yaxud veriliş aparır. Çox böyük səhvlər orada buraxır. Və ona görə də məni dəvət elədilər ki, bir Şuşalı kimi heç olmasa o yerlərin tarixin doğru düzgün tamaşaçılara çatdırıq. Bu layihə düzü mənim də ürəyimcə oldu. Çünki getdim həmi vətəni gördüm. Gərgin iş rejiminə baxmayaraq, bütün yaradıcı heyət böyük ruh yüksəkliyi ilə fəaliyyət göstərir. Layihənin rejissoru Elnur Qədirov deyir ki, gördükləri mənzərəni ürək ağrısı ilə lent alıblar. Zəngin mədəniyyətə malik Şuşanın düşmən tərəfindən dağıdılmış hazırki vəziyyətini görüb təsirlənməmək mümkün deyildi. Amma buna baxmayaraq, çəkilişi uğurla həyata keçiriblər. Çəkilişlərimizə məhz televiziyanın həyətindən başladıq və üst tutduq 101 kilometrlik zəfər yolu ilə Şuşaya doğru. Yol boyu biz bir neçə məkanda çəkilişlər apardıq, həm maşının içində, həm Pənahəli xanın bir zamanlar qurduğu qalanın yerində. Daha sonra zəfər yolunun girişində çəkilişlərimiz oldu və Daşaltı kəndində, Daşaltıdan sonra bilirsiniz ki, Şuşa bizi salamlayır. Şuşada da gərgin, çətin və maraqlı çəkilişlərimiz oldu. İl boyu davam edəcək verilişin hər buraxılışında Şuşa ilə bağlı müxtəlif mövzular işıqlandırılacaq. Gülnaz Hacıyeva, Zaur Həşimov, Zaur Bayramov, Xavər Zayrova, Mədəniyyət Xəbərləri. Tezliklə.